Bir dəfə bir sən olmuşdu. Deməli, bizim dükkanımıza, qəssəxanamıza, papam ümumiyyətcə toya gedib pul xərcləyən adamdır. Ümumiyyətcə, çox adam heç elə dərin münasibəti olmasa belə, gətirib dəvətnamə verir ki, babam deyirdi, birinə bir qardaşımı göndərdi, məni göndərdi. Bir də belə oldu ki, dedi, Fərqan, başın qadın, şey, dəvətnamə gəlib, günləri mənim işim var, gedəmirəm. Bu xəyanətdir də, konkret. Aha. Dedi ki, o vaxtı Şirvanın Məmmədin vaxtı. Dedi, beş Şirvan, oğul, yazdırarsa, Zeynur, bilirsən nə demişəm, sahib elə zor adamdır, onu da döyməyə bilirsən, nə tərdi. Keçi səs çıxardır adamı, məcbur qarşısında çıxartmalısan o səs. Yoxsa yazığı gəlmir, hə. Dedi ki, dedi beş Şirvanı Fəqan, ay Fəqan, deyirəm ha, pula baxmışam fikir geldi. Deyir bu beş Şirvanı götür, orada gedirsən o Bəxtiyar kişinin oğlunun toyuna, mağar toydur, kətdədir, Bərdənin kəndində. Bir Şirvan ondan Məmməd deyirsən, şabaş verirsən. Gələmirəm. Bir Şirvan da verirəmsə, xəşkəsən, başına dönün. Dedim, ala, gedəyən, gedəyən, qaç ged. Gəldim, qaçdığımız adımı geyindim elədim. Gəldim, qış toyda, ay, hamı qura ki, papam da indi xətiri hörmətdə adam idi ki, Əfqan oğlu, Əfqan oldu. Biraz nə oxuyarsan da, sən qəşək. Uşaq vaxtı bizim Ağdamlı Günəlin mahnısı mod idi. Kimlərə qaldı dünya, sonra bəbələrin günahına. Mənim də səsim daha incə idi. Uşaq vaxt səs biraz başqa ola. Yedim, içdim, qurluq elə, gəl, gəl, götür, gəl, götür. Çıxdım orada, kimlərə qaldı oxudum, sonra bəbələrin günahına. Mod idi o vaxtı. Üstündən bir ay zat keçdi. Mən də heç nə, toydan çıxdım da deyirəm. Nə şabaş verdim. İnansan, oturmuşam belə, yeyirəm, içirəm, bilmirəm harama yeyirəm. O adam ki, yemək yəndəsə telefonla əsəbləşir, bilmədi nə yedi. Mən də ki, bilirəm, beş Şirvan cibimdə, bir Şirvan Məmməd ilə qoymuşam, gəl, beşimi qoydum, beşimi qoydum cibimə. Ki, oynayan gəlir, keçi göyə görmürəm, görmürəm, dözmürəm. Yazıqlar öncə o vaxtı, mağar toyunda Allah qı, adam gəlirdi, məcbək qarşıda qabağını doyurdu ki, yəni bu Məmməd öz adaqda, mən də şey edim də, yanımda, göy nəsəb düşdü, nə bilim mənə, göy, heləcənəm var, nə öz heləcənəm, oxumaq nazadına partlatdım deyənə dedim də, mənə kim, nə lazımcam burada yazdım, yazdım. Qardaş, odan bir aydan sonra get bizim qəssəxanamıza tükənər, deyər, Əfqan qardaş, salam mələk, mələk, baxdım, deyir, salam mələk, nə var, nə var, bax, deyər. Deyir, valla, sən həmişə xeyrə şəhərə yaransan, bizim toya niyə gəlmədin? Deyir, mən özüm görmədim, ama balacanı göndərmişdim də. O gəldi, gəldi, o yaxşı oxudu. Bəşək, o kim mələ qal, günəyini baxlarına, bəbələrin günə hamısı rəyə asıldı, valla. Ama adını görmədim, heç yaxdı. Ayam, bunun deməyinə bax, adını görmədim siyahda. Babam da özüm sındırmıyı deyib, ki, gəl, beşi var. Ay, yox, qabalına ki, deyib, ay, ala, bunu geçsə, yəqin uşaqda cibindən salab dirib, gəlib, mənə deyə bilməyib. Oy, ay. Ay, mən danışıram həyəcanlar, bir yadıma düşür. Gəldi, evə girdi. O görsədim, belə otaq göstərməyəcək. Göstərməyəcək. Mən bir səhərlərini danışıram da. Valla, gəldi, evə girdi. Axşam saat 11-də, 12-də gecə. Pisindən gedib, oradası yeyib, çifti. Qoy, biraz düzəlim gəlməyə başlayacaq mı? Belə frez olanda, arda bir mənə canı yanır, qəlbi yanır. O, udar olmur. Gəldi, girdi içəri. Belə de, abəy toyun mübarək, oğlan toyun mübarək. Bax, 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 evdə qadındır, o döşkdə zadda belə finansıdır. Həli, nə olur, bayaqqa, sağ, nədir? A, toy deyə, bəxtərin oğlun toydur, gedən məmşi gəl evdə qədər. Mən hələ çatmır, valla ki, bu nə olan şeydir? Gəldi, girdi, görürüm, ha, bura, gəldim. Deməli, qardaşınla da, dedi, davay, sən o magnetofonu qoş, musiqini ver, Fəqana da pul verirəm, göyə gəlib, bəxtərin oğlun toyuna, pul yazmaq. Bunun o şey, gəldi belə, bax, ayaq qırğın hələ harada oldu. Mən ücə bildim də tema nədir. Belə oturmuşam, belə pullar hamısı belə qabağımda. Ay, qardaş, cibində hazırlayıb gətir. Beş Şirvan, Məmmədlər, bir şey. Dedin də, mamanla oynayacaq. Eşsən, bir yerdə, mamam da yazıb belirdi. Həsən Allah, saat 12-di, belə işçir, yenə bax, nə oldu filan. Deyə, davay, nə oxurdun, ümumiyyətlə, maqdəb olsun, nə oxurdun sən orada? Dedim, şey oxudum, kimlərə qaldı dünya, oxudum, kimlərə qaldı dünya, mamamla oynuyor. Mamamla oynuyor, Allah, öldürəcək eməli, prosto hirkindən belirləyir. Mama da yazıb oynuyor, ki, bəkət döymədi. Mamam da belirlədi, mamam belirlədi, Quran haqqı. Ay, Fəqan, sənin əlindən hara gedə, oynuyor. Deyir, oynuyor. Mamam deyir ki, özdə oynayanda biraz dayan deyilir, Allah haqqı belirlədi. Bəs, siz da bu evə davad, az oyna, sənin əlindən hara gedə. Oyna, bəxtərin oğlu toydu, oyna, müdafiə edin oğlu budur, oyna.
Oho, yandan görsün. Saat birleşti Ay Fergan. Sen ne diyorsun? Adı oy ne danışma? Ben oynuyorum da Allah kessin oynuyorum. O bu der. Kim nara kaldı sonra? Derim olmadı sirrin açan. Seyirli kaberde. Olmadı sirrin açan. Açıldı sirri. Fergan. Biraz geçme. Biraz geçme. Açıldı sirri. Fergan. Kardeşim de öyle gülür oradan bakır. Koşu geldi. Ona hiç bak kömeylemirem de. Zevkalli. O özüm ölüm. Çıkarttı yine. Demeniz al çıkarttı yine. Dedi sonra ne okurdun ha orada? Ha dedim. Bebelerin günahı ne? Kimin günahı? Bebelerin. Bebeler şimdi derim bebelerin de çöpelerin de. Okuyorum. Allah ya bu hayırlı bir şey bebelerin günahı. Diye. Diyelim ki şey mahnı yadıma çıktı. Bebelerin günahı ne? Günahı ne? Derim olmaz olsun böyle savaş. Böyle yok şabaş. O savaşı savaş. Şabaş eyle onu şabaş eyle. Ha cedireyi de oku. Oynuyorum. Okuyorum bana dedi. Tamam dedi. Vallahi benim hem hareketim yoktu. Aynen. Oku. Sonra mangitafonu koy. Şimdi bu okuyamıyorum. Mangitafonu koy. O sabun yasa koydu. Çıkıdı çıkıdı çıkıdı. Böyle emim girdi içeri. Sağ ol dedi. Emim de bunu her saat hoş gören diyor. Belledi. Bu ya kardeş sen anlarına hoş gün de. Bu da girdi içeri. Kaka özde kaka dedi. Kaka sen anlarına ne olur dedi. Ecel hep ehterin onun toyuna gelmem şey. Sağ olsun. Sakın gelip özde orada oynuyor. Şu eşek sındırıp. Sonra beni sındırıp. Oynayacak bir yerde. Dede sağ ol. Anım girdi içeri. Biraz kaldı dedi. Sevindi dedi. Yani. Sonra gördü yok vaziyette diyorum ben ağlayacağım. Dede sen Allah deyim eğlenme cinem. Bir tane zemin var idi onda. Harbiden kalmıştı. Dedi onu getirin. Emim dedi eleme dedi dur buradan onu. Dedi yakışık ağa sen zaman birin bur bestir. O remin var ya ayrı baktı ben döne. Ne tabi. Ben çok adam der ki kardeş bu atanla danışırsan valla öyle külmetten. Atan öyle bir gaddar olur. Atam gaddar olmuyor. Ben erkek sönüş olmuşam. Adam dedi yalan danışma düzündü. Ne istersen geleyim. Şimdi atayım da. Bak der gidip orada o vakti mağarda. Gelip diyorlar ki hala ya okuyana sonra Yaman da oynadı. O baktı böyle sey ayağımızı dalatı tesis oynuyorduk böyle. Hamı yerinde de dala geçsen ne kabağa. Evet her idi onu göster. Modu da o gösterdim. Onu göster görün. Deme ki elememişim. Böyle bir şey var. Yalık böyle eştim Yaman sındırdın ey orada. Diyelim ben de geldik sındırdın. Elem yazdım adı. Böyle sındırdık ben de böyle sındırdın. Elem mi? Diyelim ha diyelim oğul aylan. Emme diyelim. Diyelim hep başına dönün buna pul vermişim. Zaman çeldi dükkana deyip ki böyle. Sana pul verin bir ama. Uy. Dedi Allah bırak. Beni tık tuttu ben de. Pul vermem şey mi sana? Diyelim verin. Ne yazdım adım? Yazdım adım. Allah o dünyasını versin. He. Pul Zemin. Verip. Zemin. Cibine kaçlık verip. Şabaşçın verip. Git koy cibine. Ha. Orada 3-4 tane oda. Onun tokkası vardı mesela diyelim. Ortası böyle ulduzuydu. Ulduz dolu dolu döldü. Ortası deşiğiydi böyle. Belime vuranda böyle. Özümü böyle bir şey dedi. Özüm ölüm. Belime tepkim bu anda. Belime tepkim bu anda ulduz ulduz. Ey kardeş sana kapkara kalardı. Vurdu ile kimse benim ölçem öpürü. Ne tepkim. Sen ya ekkallı ulduzun içinde bırakan da mua eliyir. Ağabeyin içinde. Diye yine sarı yemeğinden öpüştüreceğim. Gel bırak. Dövmeye neyin ne sesi verdiğine kadar bu adam hisseliyor be. Abi ben ağabeyim düz elememişim. Sen düz elememişsin. Burada gaddarlık ne var ki adam diyor ben bu hürmetsizliği yaptım. Sen bir sen atan hürmetli adam. Ben de 5 tahta okuyorum. Valla ağlım kesmiyor. Özü pula mənə örgətmiş deyilir.